Memnuniyetle. Ve en da imtihanına sayılı günler kalmış. Buraxılış imtihanının hazırlık arifesinde olan abituriyetler. Her birinizi hoş gördüğü bugün sizlerle imtihanına sayılı günler kalmış ne etmeli? Ve en esası imtihandan bir gün evvel etmemeli olduğumuz yanlışlar. Etmeli olduğumuz doğrular. Ve imtihan günü hansı kaydalara riayet etmeliyik ki? Heyecansız, stressiz, bütün tapşırıqları rahat şəkildə cavablandıra bilək. Bu suallarınıza cavab tapmaq istəyirsinizsə, elə isə başlayaq. İlk öncə ondan başlamaq istəyirəm ki, imtihana sayılı günlər qalmış, yeni qaydalar öyrənməyə, yeni mövzuları öyrənməyə cəhd etməyin. Çünki imtihana sayılı günlər qalmış öyrənəcəyiniz qaydalar, yəni sizin o qədər də yaddaşınızda qalmayacaq. Artıq vaxt itkisidir sadəcə olaraq. Sadəcə nə bilirsinizsə, bu vaxta qədər nəyi keçmişsinizsə, onları başlayın təkrarlamaya. Məsələn, mən yəni həmişə belə edirdim abituriyent vaxtında. İmtihana sayılı günlər qalmış, hər bir mövzunu götürürdüm. Ən çox qaydalara baxırdım, məsəl üçün qeydlərimə baxırdım. Və yaxud da ki, bugün oturdum, məsələn, məşğul oluram dərslə. Buraxılış imtihanında kimi, məsələn, həftədə bir dəfə məsələn, özümə vaxt qoyurdum, buraxılış imtihanında məsələn, 3 saat. Həmin o 3 saat ərzində, yəni hər bir fəndən bir sınaq götürüldüm. Məsələn, Azərbaycan dilindən bir buraxılış tipli, ingilis dili və həmçində riyaziyyat. Buraxılış tipli sınaqlar götürürdüm, tam buraxılış şəraiti yaradırdım, yəni özüm üçün. 3 saat, heç bir fasiləsiz, tam imtihan şəraiti kimi yazırdım, yəni bütün o testləri və sonra da cavablarını yoxluyurdum. Artıq, yəni siz belə etməklə, burada həmçinin siz vaxtı idarəni öyrənəcəksiniz. Çünki imtihanda sizdə az da olsa stres, heyecan olacaq. Yəni siz hansısa bir tapşırıqlarda çətinlik çəksəz, həmçinin artıq orada vaxt problemi yaşaya bilərsiniz. Ona görə də özünüzü, həmçinin psixoloji cəhətdən də özünüzü bunlara hər birinə hazırlamalısınız. Çünki siz Azərbaycan dilindən, İki mətn tapşırığı, ingilis dilindən də mətn tapşırıqları, listening, creative, açıq suallarla qarşılaşacaqsınız. Ona görə də siz yəni belə etdikcə həmçinin vaxtı idarəni öyrənirsiniz. Həmçinin də, yəni məsələn 3 saat ərzində mən nə qədər səhv edirəm və yaxud da ki, müxtəlif tipli sınaqlar işlədikdə hansı mövzularda mənim problemim var, onu bilmiş olursunuz. Və mən sizə onu tövsiyə edirəm ki, əziz abituriyentlər, yəni mən də imtahanı hazırı vaxtlarında elə edirdim. İmtihana sayılı müddətlər qalmış günlərdə, yəni bildiyim mövzuları çox da yox, bilmədiklərim üzərində xırdalıqlara baxırdım, qeydlərə baxırdım. Və əziz abituriyentlər, siz belə etməklə həmçinin müxtəlif tipli suallara öyrəşmiş olursunuz. Və həm də onu demək istəyirəm ki, imtihana sayılı günlər qalıb, bəli. Siz mövzu-mövzu sınaqları işləyib, yəni özünüzü daha rahat etməyin də, yəni müxtəlif tipli sınaqlar işləyin, qarışıq suallar işləyin, çünki siz qarışıq suallara öyrəşməlisiniz. Mən bəzi abituriyentlərdən də işləmişdim, yəni həmçinin öz yəni təcrübəmdə də olub ki, məsələn, bu mövzuları mən bilirəm və yaxud da limitdir, törəmədir, trigonometrədir və s. və ilaxır, indi bəzi düşməyən mövzular var mı, buraxılış əvvəli? Düz bucaq, üç bucaq fərqi yoxdur, istənilən bir mövzu. Hər birinin ayrı-ayrı sınaqlarını işləyəndə, məsələn, düz bucağını işləyirik beyin köklərini düz bucaqlıya. Üç bucağını işləyirik beyin köklərini üç bucağa. Yəni, sən bilirsin artıq burada üç bucağın qaydalarını istifadə edəməlisən, burada dörd bucağın. Amma qarışıq olanda siz sualı analiz edirsiniz. Analiz edirsiniz və sonra ola bilər ki, hətta bir sualın içində 2-3 mövzunun qaydası istifadə olunsun. Artıq siz bunları öyrəşməlisiniz. Yəni, sırf, yəni, ola bilər ki, siz bilə bilərsiniz mövzuları, amma ola bilər onda problem yaşayasınız. Bu da bir problem deyil, yəni siz bacaracaqsınız. Sadəcə qarşıq sınaqlara üstünlük verin bu aralar, bu qədər. Öyrəşəcəyiz. Və onu da demək istəyirəm ki, əziz abituriyentlər, imtahana bir gün qalmış, beyninizi çox yormayın. Əgər siz bütün günü oturub nəyisə oxusaz, təkrarlasaz, ancaq ona baxın, bu qaydaya baxın, bütün gün ərzində beynimi yorum, xeyir. Bunu etməyin. Əgər bunu etsəz, axırıncı oxuduqlarınız sizin yadınızda qalacaq və əvvəlki bilgiləriniz arxivləşə bilər. Və siz həmin günü çox yorulsaz, səhərki imtihan gününə enerjiniz qalmayacaq. Ona görə də imtihandan bir gün əvvəl çalışın, əyləncəyə üstünlük verin.
Məsələn, hansısa bir əyləncəyə gedə bilərsiniz, vaxtınızı daha əyləncəli sərf edə bilərsiniz ki, sizə yəni imtahandan bir gün qabaq olduğunu tamamilə unutdursun. Yəni siz məsələn evdə bütün gün otursanız, bütün gün düşünəcəksiniz ki, sabah imtahandır, sabah buraxılış imtahandır, mən neyləyəcəm? Xeyr, elə düşünməyin. Bir gün əvvəl elə keçirdin ki, sizin artıq beyniniz sabah imtahan olduğunu düşünməsin, düşünməyə vaxt tapmasın. Sadəcə axşam məsələn evə gəlin, hansı məsələn qaydada deyirsiniz ki, hə, ay bu mənim yadımdan çıxdı, mən buna bir də baxmalıyam. Ona tez-tez baxın, göz gəzdirin, belə bu qədər bitdi. Yəni burada büdrəsi heç bir məsələ yoxdur. Deməli, əziz abituriyentlər, imtahana daxil oldunuz. Kitabçanı əldə etdiniz. Bəli. Və bildiyiniz kimi buraxılış kitabçasının yanında belə açıq suallar yazmaq üçün vərəqi də olur. Birinci məsələn o vərəqi baxın. Hansı sualın, yəni hansı açıq sualların yeri hardadır? Nə hardan başlayır? Ona bir nəzər gətirin ki, yazanda məsələn yerlərini səhv salmayasınız. Abituriyent burada səhv eləyir ki, həyəcanlanır, stresə düşür, sualların yazılma yerlərini qarışdırır. Xeyr, belə şeyə ehtiyac yoxdur. Çünki yəni siz yəni ardıcıllığı biləcəksiniz. Həyəcana heç bir ehtiyac yoxdur və kitabçanı aldınız. Bu səhvi heç bir abituriyent etməsin. Vərəqləməyin kitabçanı. Əgər siz kitabçanı vərəqləyirsinizsə, deməli sizin beyniniz qarışdı artıq. Niyə? Siz kitabçanı vərəqləyirsiniz və baxırsınız ki, ha, burada bu sual var, burada bu sual var. Bu sual çox çətindir burada. Artıq siz beyniniz fokuslandı həmin o çətin suala. Siz bu ana dilini məsələn başlamaq istəyirdiniz, amma riyaziyyatda bir çətin sual gördünüz. Artıq şuur altınızda onun orada bir dənə çətin sual olduğu yeridir. Və siz hər dəfə bu çətin suala gedib baxmaq istəyəcəksiniz. Bu artıq həm vaxt itkisidir, həm sizdə stres, panik yaradacaq. Belə şeylərə etməyin, ehtiyac yoxdur. Hansı fəni sevirsinizsə, hansı fən sizə doğmadısa və düşünürsünüz ki, onu birinci başlasa sizin üçün çox yaxşı nəticə verəcək, ondan başlayın. Məsələn, mən riyaziyyatı çox sevirdim. Yəni hələ sevirəm. Ona görə də birinci riyaziyyatla başlamışam. Riyaziyyatı yazdım. Və bir dənə də abituriyentlərin etdiyi bir xəta var ki, bu sual çətindir, bunu yaza bilmirəmsə, 1-5 dəfə, 6 dəfə cəhd eləyirlər. Artıq vaxt demək olar ki, gedir və bir də oyanırlar ki, vaxt 1 saat qalıb, hələ Azərbaycanın 2 mətni qalıb və yaxud da ingilis dilindən qrammer qalıb və sairə və ilaxır. Məsələn, riyaziyyatı məsələn açdınız. Siz hansını istəyirsiniz? Yəni necə istəyirsiniz? Özünüz hansını? Mən riyaziyyatı açdım. Baxıram ki, bəli, işləyə gedirəm. 1-2-3-4, ona kimi işlədim. Məsələn, 11-ci sual çətin gəldi mənə. Mən onun, yəni, neçə saat üstündə dura bilmərəm. Yəni, vaxt itkisidir. Onu qırmızıda yumruluram və kitabçanın başına yazıram ki, 11 riyaziyyat. Məsələn, bu sual qaldı. Davam edirəm. Məsələn, axırıncı sual çətin gəldi. Açıqlarda, məsələn, ola bilər bir dənəsi, iki dənəsi çətin gəlsin. Dedim ki, hə, bu sual qaldı. Deməli, qaydında baxacağım. Və riyaziyyatı, məsəl üçün, başlayırsınızsa, xahiş edirəm ki, birinci oturun, mən axırdakı çətinləri yazın, beyin baş sındırım ona, belə eləməyin. Başlayın elə başdan, çətinləri də biraz eləyin. Riyaziyyatda, məsələn, riyaziyyatın 30 sualdır, siz məsələn, bir 25 tanesini yazmışsınız. 3-4-ü qalıb ki, hansı ki məsələn də siz onu bilmirsiniz. Durmayın onun üstündə. Keçin, ana dilindən bir mətn yazın. Gördüysən, ana dilindən bir mətn işlədiniz, yoruldunuz. Keçin, ingilis dilindən reading yazın. İngilis dilində reading yazılır, təzədən qayıtın Azərbaycan dilinin mətninə, sonra qramerə. Yəni, sizə hansı ardıcılığa rahatdırsa. Mən ona görə, yəni, o, sizə dedim ki, evdə təcrübə edin, imtahan prosesi kimi. Yəni, biləsiniz ki, siz hansı ardıcılıqla işləyirsiniz, yaxşı nəticə göstərəcəksiniz. Bir dəfə, məsələn, ana dilindən başlayın, bir dəfə ingilisdən başlayın, bir dəfə listing. Bir də ki, əziz abituriyentlər, çalışın mətn testlərini heç bir zaman axıra saxlamayın. Çünki siz bütün sualları etdikdən sonra artıq beyniniz yorulmuş halda olur və mətni beyniniz yaxşı dərk edə bilmir, analiz edə bilmir. Ona görə də mətnləri məsələn sevdiyiniz fən, məsələn Azərbaycan da əgər deyilsə başqa fən yazırsınızsa, ondan sonra birbaşa Azərbaycan dilinə keçin və yaxud da imkanınız varsa birbaşa Azərbaycan dilini yazın. Bir də onu demək istəyirəm ki, mətnləri məsələn ard-arda yazın, əgər yorulursunuzsa elə yazmayın. Məsələn bir mətni yazdınız, artıq çox yoruldunuz. Məsələn, kesin hər hansı qrama ya ana dilin qrammatikasına ya da ki, hər hansı bir fəndən başqa, sonra isə digər mətnə rahatlıqla qayıda bilərsiniz. Yəni hansı üsul sizə rahatdırsa. Və əziz abituriyentlər,
Mən sizə bir motivasiya olaraq demək istəyirəm ki, həyatınızı həll etməyəcək bir buraxılış imtihanı. Sadəcə bir tələbə kimi, yəni bir artıq universitetdə oxuyan tələbə kimi demək istəyirəm ki, özünüzü bu imtihanlar üçün çox da, yəni stresə düşüm, çox panik olum ki, bu mənim həyatımı həll edəcək və sadəcə bu kiçik bir çətinlikdir ki, belə deyim də, kiçik bir çətinlikdir ki, siz öz gücünüzü sınayırsınız ki, mən bunu nə səviyyədə uğurlu keçə bilirəm. Yəni, mən bu çətinliyi nə dərəcədə uğurla keçə bilirəmsə, deməli, həyatımda olan digər çətinlikləri də belə aşa bilərəm. Və əgər siz həqiqətən də bir şey istəyirsinizsə, onun ola bilməmə ehtimalı yoxdur. Bəzi abituriyentlər deyir ki, məsələn, mən bu burada çətin çəkirəm, bu mövzuda çətin çəkirəm, mən bunu yaza bilməyəcəm. Beyninizə nə desəniz, nə ötürsəniz imtahandan bir gün qabağa o da olacaq. Məsələn, desəniz ki, hə, mən sabah imtahana lisingə yazamayacağam. Siz lisingə yazamayacaqsınız, yəni buna əmin olun. Amma desəniz ki, əşi, boş şeydir, yazaram, nə var orada? Belə deyin, beyninizə yönləndirin və nəyisə istəyəndə, yəni onu daxildən istəməyi bacarın. Ona yəni bütün psixologiyanızı sərf eləməyə bacarın. Əgər hədəfiniz varsa, məqsədiniz varsa, yəni bu buraxılış imtahanı, qəbul imtahanı hər biri sizi hədəfə doğru aparır. Bu sadəcə bir kiçik çətinliklərdir ki, yəni hər birimiz bu çətinlikləri keçirik. Siz buraxılış imtahanına gedərkən də gözünüzdə canlandırın mənim universitetdə oxuduğum vaxtım necə olacaq? Və yaxud da məsələn, çətinliyə düşdünüz, ayda mən eləyə bilmirəm, artıq tükəndim. Belə deyə bir şey yoxdur. Düşünün ki, hə, mən universitetdəyəm, belə uğurlar qazanmışam, belə yaşayıram, ya, həyatım belə gözəl keçir, yəni belə düşünün. Onda yəni o çətinliklər sizə çox asan, yəni çox asan görünəcək. Əmin olun, özünüzə hər zaman güvənin, uğurlar hər birinizə. İnanıram ki, buraxılış imtihanında çox böyük uğurlar qazanacaqsınız. Hədəflərinizin hər birinə rahatlıqla çatacaqsınız. Əgər videomuzu bəyəndinizsə, şərh etməyi, like etməyi və abunə olmağı unutmayın. Hər birinizdən çox gözəl şərhlər alıram. Çox sağ olun marağınıza görə, dəstəyinizə görə. Kanalımıza abunə olmağı, like etməyi unutmayın. Hər birinizi Instagram səhifəmdə də gözləyirəm. Nə vaxt istəyirsinizsə müraciət eləyə bilərsiniz. Hər zaman yanınızda olmağa hazıram. Aydanla, tələbə gözü ilə, irəli. Sağ olun, uğurlar.